Salam. Deməli biz informatikadan 1-ci fəsil üzrə bütün mövzuları bitirmişik və mən hal-hazırda bu video dərslə informasiyanın ötürülməsi ilə bağlı məsələ həllərini izah edəcəm. Bunda əlavə qeyd etmək istəyirəm ki, əslində bu video dərslər Dövlət İmtahan Mərkəzinin təsdiqlədiyi mövzulara uyğun olaraq abituriyentlər üçün çəkilir, lakin magistratura, dövlət qulluğuna hazırlaşanlar və eyni zamanda orta məktəb şagirdləri də bu video dərslərdən faydalanıb bilərlər və biz bu gün informasiyanın ölçü vahidlərini öyrənəcəyik, eyni zamanda informasiyanın ötülmə sürəti necə ölçülür, onu öyrənəcəyik və bu mövzuya uyğun olan bəzi məsələlərin həllinə baxacağıq. və informasiyanın ölçü vahidlər haqqında nə deyə bilərik? Deməli e, biz ilk dərsimizdən öyrəndik ki, informasiya xəbər, məlumat və ifadə anlamını verir və biz ətraf aləmdən duyğu orqanlarımız vasitəsilə informasiya alırıq. Bundan əlavə biz informasiyanın proseslərini öyrəndik. Biz öyrəndik ki, informasiyanı biz qəbul edə bilirik, götürə bilirik, saxlaya bilirik, emal edə bilirik və s. Və eyni zamanda biz informasiyanı ölçə bilərik. Və informasiyanı ölçmək üçün müxtəlif ölçü vahidləri var ki, biz onlardan istifadə edirik. Bu ölçü vahidlərindən ən kiçiyi bitdir. Daha sonra bayt, kilobayt, meqabayt, gigabayt, terabayt, yəni bu ardıcıllıqla davam edir. Yəni 1 bayt 8 bit olaraq dəyişir biz bunu 2^3 kimi də göstərə bilərik. Çünki misallarda çox vaxt 2^3 kimi qeyd edib e, hesablamaq e, daha əlverişli olur. 1 e, kilobaytımız isə 1024 baytdır. Daha sonra megabayt gəlir. 1 megabaytımız 1024 kilobaytdır. Diqqətlə fikir versək görərik ki hər bir ölçü vahidi özündən əvvəlkindən 1024 dəfə çoxdur. Burda sadəcə fərqli olan ə, bitdir ki, yəni bir baytımız 8 bitdir. Yəni fərqli olan budur. Digərləri 1024 olaraq ə, dəyişir. Bir də biz əsas olaraq informasiyanın ölçü vahidlərində ardıcıllığı düzgün yadda saxlamağa çalışmalıyıq ki, çünki ə, bu ardıcıllığa görə bilirik ki, 1 megabayt 1024 kilobaytdır, 1 gigabayt 1024 megabaytdır. Yəni ardıcıllığı əsasən onu daha yaxşı ə, yadda saxlamaq bilirik. Ə e, bəs informasiyanın ötürülmə sürəti necə ölçülür? E, burada da qeyd edildiyi kimi bu kəmiyyət saniyədə neçə bit informasiyası ötürülməsi ilə müəyyən olunur. Baxın, e, mötərizənin içində də qeyd edilib, məsələn, bit saniyə. Və e, informasiyanın ötürülmə sürətində diqqətlə fikir versək, məsələn, 1 kilobit saniyə 1024 bit saniyədir. Daha sonra gəlir meqabit saniyə. 1 meqabit saniyə 1024 kilobit saniyədir. 1 gigabit saniyə 1024 meqabit saniyədir. Eyni ilə informasiyanın ölçü vahidlərində olduğu kimidir. Hər biri özündən əvvəlkindən 1024 dəfə çoxdur. Sadəcə burada bir fərq var ki, digər biz informasiyanın ölçü vahidlərində öyrəndik ki, 1 baytımız 8 bitdir. Ancaq burada gördünüz kimi kilobit saniyə var, bit saniyə var, megabit saniyə var və hər biri digərindən 1024 dəfə çoxdur. Yəni çox e, kilobit saniyə 1 e, kilobit saniyə 1024 bit saniyədir. Yəni fərq budur. Burada artıq bayt yoxdur. Yəni kilobit saniyə, bit saniyə, megabit saniyə, yəni bu gün dəyişir. Yəni fərq budur ki, biz əsas bunu yadda saxlamalıyıq və ən kiçikdə bit saniyə olur. Birinci gəlir bit saniyə, sonra kilobit saniyə, meqabit saniyə, gigabit saniyə, bu formada ardıcıllıqla davam edir. Eee və gəl indi e, birinci məsələyə diqqət yetirək. Yəni bundan əvvəlki qeyd etdiklərimi yadda saxlamaqla biz çox rahatlıqla e, bu ə məsələni və bundan sonrakı məsələləri hesablaya biləcək. 1-ci məsələdə nə deyir? İnformasiyanın ötürülmə sürəti 1020 bit saniyədir. Deməli, ə, əvvəlki slaytta da gördük ki, informasiyanın ötürülmə sürəti burada qeyd edilən vahidlərlə ölçülür. Və ə, misalda da deyir ki, informasiyanın ötürülmə sürəti 1024 bit saniyədir. Bu sürətin qiymətidir. 3060 bit isə informasianın həcmidir. Və biz informasianın ölçü vahidlərini öyrəndik və dedik ki, informasianın ölçü vahidləri bit, bayt, kilobayt, meqabayt və s. olurdur ki, deməli informasiya həcmini o ölçü vahidləri ilə ölçürük. Deməli, burada da ə, bu informasianın həcmi 3060 bitdir. Və bizə nə lazımdır? Informasianın modem nə qədər müddətə ötürülər? Deməli, sürət verilib, həcm verilib, nə madəmin bu informasiyanın nə qədər müddətə ötülməyini, daha doğrusu, ötürməyini bizə lazımdır. Deməli, burada düstura diqqət yetisək görərik ki, düstur budur. Q bərabərdir V vur T. Deməli, burada Q həcmdir. V sürətdir, T zamandır. Və misala da baxsaq görərik ki, ə, sürətin qiyməti verilib, ə həcminin qiyməti verilib. Deməli biz burada nəyi tapmalıyıq? T-ni, yəni nə qədər müddətə ötürdüyünü tapmalıyıq. Yəni zamanı tapmalıyıq. Gəlin indi bu misalı ə, biz hesablayaq düstura əsasən. Ə deməli ə, bizdə sürət, birinci düsturu yazaq. Q bərabərdir v qurulsun t düsturumuz bu formadadır. V-nin qiyməti nə qədər idi? V-nin qiyməti 1020 idi. Bunu qeyd edirik. V 1020 ə, bit saniyə idi. Deməli, informasiyanın ötürülmə sürəti 1020 bit saniyədir və bunu da biz v ilə qeyd edirik. saniyə. E, və həcm var idi. Həcmi də Q ilə işarələyirik. Q-nun qiyməti də 360 bit idi. bit. Bunu da burada yazırıq. Və bizə nə lazımdır? Zaman. Yəni nə qədər müddətə ötürdüyünü tapmalıyıq, yəni T-ni tapmalıyıq. E, T-ni tapmaq üçün biz nə edirik? Burda köyünü bölürük e, V-yə və e, sürətdə köyünün qiymətini yazırıq, yəni 1020 yazırıq. Ə e, məxrəcdə isə e, daha doğrusu ə öz istəyirəm. Burada deməli ə, sürətdə Q-nun qiymətini yazırıq və Q-nun qiyməti 3060-dır. Bunu qeyd edirik bura. Və məxrəcdə isə V-nin qiymətini yazırıq və V-nin qiyməti də 1020-dir. Və bunları qeyd etdikdən sonra da ə, biz 360-ı 1020-yə bölürük və cavab üç alınır. Deməli biz üçü nə ilə tapırıq? Ə, saniyə ilə tapırıq. Çünki misaldan da göründüyü kimi bizə deyirdi ki, informasiyanın ötürülmə sürəti 1000 mi bit saniyədir. Deməli bunu saniyə ilə verilib veribsə, deməli alınan cavab da saniyə ilə alınacaq. Deməli ə, zamanın qiyməti nə qədər olacaq? 3 saniyə. Gəl indi digər bir misala baxaq. Artıq bu misalda bizə yenə bağlantının sürətini verir və deyir bağlantının sürəti artıq burada 2 megabit saniyədir. Yəni bit saniyə yox, artıq megabit saniyədir. Yenə V-nin qiymətini verir və bizə deyir ki 50 megabayt həcmli olan fayl. Yenə burada da Q-nun qiyməti var, yəni həcm Q ilə ölçülürdü, yəni Q ilə daha doğrusu qeyd edilirdi və Q-nun e, qiyməti 50 megabaytdır. Və bizə deyir ki 50 megabayt həcmli olan faylı internetdən endirmək üçün nəzəri olaraq nə qədər zaman lazım gələcək? Və yenə bizdən T-ni istəyir. Deməli biz yenə burada T-nin qiymətini tapmalıyıq, lakin bu məsələ digər məsələdən nisbətən fərqlidir. Baxmayaraq ki, yenə bizdən zamanı istəyir, yəni T-nin qiymətini istəyir, amma digər məsələyə nisbətən bu məsələ biraz fərqli hesablanacaq. İndi gəlin bu məsələnin hesablanmasına baxaq. Deməli, bunları saxlayım, düsturu da saxlayım burada. Və qiymətləri dəyişək. Deməli, bizdən V-nin qiymətini istəyirdi. Daha doğrusu V-nin qiymətini və Q-nun qiymətini verir, məsələdə və bizdən T-nin qiymətini tapmaq istəyir. V-nin qiyməti 2 megabit saniyə idi. Demə biz yazırıq bura 2 megabit saniyə. Burada artıq e, megabit kimi qeyd edilib. E, sadəcə s yazıram, yəni bu saniyə deməkdir və Q-nun qiyməti isə 50 megabayt idi. 50 megabayt Ə, və bizdən yenə də ə, nə qədər zaman müddətində informasiyanı ötürür və onu bizdən tapmağı istəyir və biz T-ni tapmalıyıq. Yenə də eyni qayda olaraq T-ni tapmaq üçün biz yenə K-ni V-yə böləcəyik. Və deməli biz burada nə edirik? 50-ni yəni 50 MB-ı 2 Mbit-ə bölməliyik. Birinci bunları qeyd edim. Deməli mən bura megabaytı ona görə ə, yazdım ki, indi bunu ə, daha geniş formada yazdım ki, izah eləmək daha rahat olsun. Deməli megabiti də yazıram bura. Lakin biz 50-ni 2-yə bölməmişdən qabaq bir şeyə diqqət yetirməliyik. Deməli, gördüyünüz kimi, burada Q-nun qiyməti meqabaytla verilib. V-nin qiyməti isə meqabitlə verilib. Deməli, burdan belə bir nəticəyə gəlirik ki, əgər informasianın ölçü vahidləri eyni deyilsə, biz onları bölə bilmərik. Birinci onları eyniləşdirməliyik, sonra bölməliyik. Bundan əvvəlki məsələdə ölçü vahidləri eynidir. Biri bit saniyənə verilmişdir. Ə, sürət bit saniyəyə verilmişdi. Həcm də bitlə verilmişdi. Amma artıq burada fərqlidir. Biri meqabitdir, meqabit saniyə. Digər isə meqabaytdır. Deməli biz bunları olduğu kimi bölə bilmərik. Biz nə etməliyik? Burada artıq biz meqabayt olan hissəni, yəni bayt olan hissəni bitə çevirməliyik ki, bunlar eyniləşsin, daha sonra bölməliyik. Və Baytı da bitə necə çevirməliyik? Biz informasiyanın ölçü vahidlərini keçdik, daha doğrusu izah etdim və orada mən dedim ki, bizim bir baytımız 8 bitdir. Və bir baytımız 8 bitdirsə, 50 MB-ı Mbitə çevirmək üçün biz nə edəcəyik? Onu vuracağıq 8-ə. Və artıq onu 8-ə vurub alınan cavabı 2-yə böləcək və 50 megabaytı da 8-ə vuranda e, deməli cavabımız alınır 400 megabit. Artıq bu alınan cavab bu 400 artıq megabitlə olur. Çünki biz megabaytı Daha doğrusu megabitə çevirmək üçün onu vurduq 8-ə. Yəni sonda olan bayt hissəsini bitə çevirmək üçün biz onu vurduq 8-ə və aldıq 400. Və biz artıq 400-ü 2-yə bölə bilərik. Çünki bu da 400 megabit oldu. Bu da 2 megabit saniyə oldu. Burada saniyə də yazaq. Çünki ötürmə sürətində saniyə də olmalıdır. Və biz artıq bunu eyniləşdirdikdən sonra artıq İndi bölə bilərik. Və 400-ü də 2-yə böləndə cavab alınır 200. Və 200 nə olacaq? saniyə olacaq. Əvvəlki məsələdə də dediyim kimi, informasiyanın ötülmə sürəti necə hesablanır? Baxın, sonda saniyə yazılır. Deməli, alınan cavab da saniyə ilə alındı. Deməli, 200 saniyə oldu e, T-nin cavabı, yəni qiyməti. Və biz bunu bu formada da saxlaya bilərik. Əgər ola bilər ki, bizə testdə bu cür məsələ verilir və 200 saniyə yox, dəqiqə ilə verilə bilər cavab. O zaman biz nə edəcəyik? Biz 200 saniyəni dəqiqəyə çevirə bilərik. Bunun üçün də biz bilirik ki, bizim bir dəqiqəmiz 60 saniyədir və 200 saniyəni dəqiqəyə çevirdiyimiz zaman 200-ü böləcəyik 60-a. Burdan da cavab alınacaq 3 dəqiqə 20 saniyə. saniyətdə yazıram və 20 saniyə. Yəni bu da bu formada da cavabı ə, qeyd edə bilərik, ə, bu formada da. Yəni əgər testdə verilərsə, test formasında verilərsə bu məsələ artıq biz orada variantlara baxacağıq ki, 200 saniyə ilə verilib yoxsa ə, dəqiqəyə çevrilərək verilib. Deməli burdan belə bir nəticəyə gəlirik ki, Ə, hər hansı bir bu tipli məsələləri həll etdiyimiz zaman informasiyanın ölçü vahidlərini bilmək və onları çevirmək çox əhəmilidir. Yəni ola bilər ki, qarşımıza bu tipli bir neçə məsələ çıxsın. Artıq biz orada baxırıq. Ölçü vahidləri eyni deyilsə, birinci onları eyniləşdirməliyik və sonra onları artıq vurmalıyıq və yaxud da bölməliyik. Və gəlin ə, sonuncu bir məsələyə baxaq. Bizim ikinci məsələmiz idi və ə sonuncu məsələyə baxaq. Ə sonuncu məsələ artıq variantlarla verilib. Burada da yenə deyir ki, 132 kilobaytlıq faylı faylı 2 saniyəyə yükləmək üçün mədəmin qabiletmə sürəti nə qədər olmalıdır? Deməli, artıq burada görürük ki, 132 kilobayt daha doğrusu nədir? Faylın həcmidir. Yenə Q-nun qiyməti verilib. 2 saniyə 2 saniyə artıq burada T-nin qiymətidir. T zamanı bildirirdi. Deməli biz burada nəyi tapmalıyıq? Modemin qəbul etmə sürətini, yəni ötürülmə sürətini tapmalıyıq. Yəni V-ni tapmalıyıq. Deməli gəlin indi bu məsələni də həll edək. İkinci olaraq burdakıları siləyəm. Artıq burada v e, tapılmalıdır, yəni sürət tapılmalıdır. Və t-nin qiyməti isə e, məsələdə verilmişdi. Deməli v-yə bir sual qoyaq. V-nin qiyməti bizə məlum deyil. T-nin qiyməti və Q-nun qiyməti isə məsələdə verilmişdi. Deməli, Q-nun qiyməti 132 GB idi. Və T-nin qiyməti isə 2 saniyə idi səcə yazıram və biz e, nəyi tapmalıyıq? V-ni tapmalıyıq və V-ni tapmaq üçün də düsturu əsasən nə edirik? Q-ni bölürük, artıq T-yə bölürük bu zaman. Deməli Q-nu e, T-yə bölməliyik və Q-nun qiyməti 132-dir. 132-ni yazırıq. Sürətdə və 2-ni də yazırıq məxrəcdə. E, və biz e, 132-ni 2-yə böldürük və cavab neçə alınır? Cavab 66 alınır. Və 66-nı biz necə alırıq? 66-nı biz kilobaytla alırıq. Çünki burada Q-nun qiyməti kilobaytla verilibsə, aldığımız cavab da kilobaytla olacaq. Və T-nin qiyməti nə ilə verilib? 2 saniyə, saniyə ilə verilib. Və biz e, bildik ki, informasiyanın ötürülməsi, ötülmə sürəti necə hesablanırdı? bit/saniyə, meqabit/saniyə, yəni burada həm saniyə olurdu, həm də ölçü vahidi olurdu. Deməli, biz 66-nı necə yazacağıq? 66 kilobayt/saniyə. Çünki yenə deyirəm, Q-nin qiyməti kilobaytla verilib və T-nin qiyməti isə saniyə ilə verilib və biz V-nin qiymətini tapmalıyıq və V-nin qiyməti artıq burada necə olacaq? 66 kilobayt saniyə olacaq. Və indi e, gəlin baxaq variantlara və baxıb görürük ki, variantlarda belə bir cavab yoxdur. Biz cavabı almışıq, amma belə bir cavab yoxdur. Və biz nə etməliyik? Deməli 66 kilobayt saniyənə aldığımız aldıq və bu variantda yoxdusa, biz 66 kilobayt saniyəni əvvəlki məsələdə də dediyim kimi kilobitə çevirməliyik. Və yenə kilobitə çevirdiyimiz zaman nə etməliyik? Görürsüz ki, burada kilobaytı, bu bayt hissəsini bitə çevirməliyik. Və bundan əvvəllə dediyim kimi, bizim bir baytımız 8 bitdir. Deməli biz burada da 66 kilobaytı kilobitə çevirməliyik və deməli 66-nı neçəyə vurmalıyıq? E, 8-ə vurmalıyıq. Çünki bizim bir baytımız 8 bitdir və biz burada kilobaytı, yəni bayt hissəsini bitə çevirmək üçün e, 66-nı vururuq 8-ə. Çünki variantlarda 66 ilə cavab yoxdur. Bax, görürsüz burada kilobit var, kilobayt saniyə var, amma 528 kilobayt saniyə göstərib. 528 bit saniyə göstərib. 264 kilobayt saniyə göstərib. Ona görə də biz 66-nı vururuq 8-ə. Görüm yeni cavab nə alınacaq? Yəni bizim aldığımız yeni cavab variantlarda olacaq mı? Və 66-nı da 8-ə böləndə alınacaq 528. Deməli 528 artıq burada olacaq nə? kilobit saniyə. Çünki biz burada bayt hissəni bitə çevirdik. Onun içində 8-ə vurduq. Və e, variantlara baxırıq və görürük ki 528 kilobit saniyə var. Gördüyünüz kimi, deməli bu məsələni nəyə görə variantlarla qeyd etmişəm? Gördüyünüz kimi variantlar bir-birinə oxşardı. Baxın, 528 bit saniyədə var, kilobayt saniyədə var və kilobit saniyədə var. Çox vaxt e, ən çaşdırıcı məsələ budur ki, bu cür məsələlərdə. Məsələnin cavabı alınır, sadəcə həmin cavabın kilobayt və ya da kilobit və ya da bit olması dəqiq yazılmır və ya da dəqiq tapılmır, qarışdırılır. Ona görə də həmişə məsələnin cavabını alanda, orada həcmin qiyməti necə verilib, zaman necə verilib, ona görə tapırıq. Məsələn, burada Q-nun qiyməti kilobaytla verilib. Deməli, bizim aldığımız 66 e, kilobayt saniyə idi. Və biz o cavabı tapmadığımız üçün variantlarda biz avtomatik kilobayt saniyəni kilobit saniyəyə çevirməyə çalışdıq və ona görə də onu 8-ə vurduq. Yəni e, Q-nun qiyməti, T-nin qiyməti, bunlar e, belə deyək də, e, məsələdə hansı ölçü vahidində verilibsə, cavab da o ölçü vahidində alınacaq və buna diqqət yetirmək lazımdır. Ə burda mən 3 məsələ qeyd etmişəm və demək olar ki biz bu 3 üç məsələnin üçündə də baxdıq və bu tipli məsələlər həqiqətən çoxdur və bu məsələlərdə yenə deyirəm əsas yadda saxlamalı məsələ cavabı aldığımız zaman onu düzgün ölçü vahidində tapmaqdır. Yəni ola bilər ki, məsələnin cavabını şagird tapır, amma onun ölçü vahidini düzgün seçmir. Eyni cavabdan gördüyünüz kimi bir neçə variant da var, amma ölçü vahidləri fərqlidir. Yəni əsas diqqət edəcəyimiz məqam budur və ikinci bir məqam da olmalıdı ki, biz əgər ölçü vahidləri belə deyək, məsələdə fərqlidirsə, məsələn, məsələn bundan əvvəlki məsələdə də onu göstərdim. Məsələn, birində sürət megabit/saniyə ilə göstərilib. Amma digər Q-nun qiyməti məsələn megabaytdır. Yəni fərqlidirsə onları eyni ölçü vahidinə gətirməliyik və sonra hesablamalıyıq. V-nin qi qiyməti MB-dırsa, V-nin qiyməti də Mbit say ilə göstərilibsə, biz avtomatik MB-ı da Mbitə çevirməliyik. Ki ölçü vahidləri eyni olsun və ondan sonra hesablamanı ə, davam etdirməliyik. Yəni bu məsələlərdə bu iki məqamı yadda saxlasaq, ölçü vahidlərinin dəqiq qiymətlərini bilsək, bu tipli məsələləri çox rahatlıqla həll edə biləcəyik.